İsmaillı'da sürücü yol polisinə xəsarətlər yetirib. İyulun 24-də İsmaillı rayon polis şöbəsinin əməkdaşlarına qarşı zor tətbiq olunması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə İsmaillı rayon prokurorluğundan məlumat verilib. Araşdırmalarla müəyyən edilib ki, İsmailli rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin yol patrul xidməti inspektoru Bəhram Bəhramlı İsmailli şəhəri Orucov küçəsində xidmət apardığı zaman BMW X5 markalı 90 MP065 dövlət qeydiyyat nişanlı avtomobili qayda pozuntusuna yol verdiyinə görə dayandırdıqda sürücü Ruslan Maqsudov polis əməkdaşına müqavimət göstərməklə əlləri ilə Bəhram Bəhramlının üz və boyun nahiyəsinə zərbələr indirərək dərəcəsi təyin edilməyən bədən xəsarətləri yetirib. Faktla bağlı İsmailli rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315 hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayətçi başlanılıb. Ruslan Maqsudov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Cinayət işi üzrə istintaq davam edir.